Gürcüstan parlamentinin sədri Şalva Papuaşvili ölkədə kütləvi etirazlara səbəb olan xarici təsirin şəffaflığı haqqında qanunu imzalayıb. Bununla da qanun artıq qüvvəyə minib. Qanuna uyğun olaraq qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələri hər ilin yanvar ayında Ədliyyə Nazirliyinə gəlir və xərclər haqqında bəyannamə təqdim etməli olacaq. Bu öhdəliyi yerinə yetirməsələr 25 min lari məbləğində cərimələnəcəklər. Cərimədən sonra bəyannamə təqdim edilməzsə gecikdirilən hər ay üçün 20 min lari tutulacaq. Prezident Salome Zurabişvili qanuna veto qoysa da, parlament tərəfindən dəstəklənməyib.